Hər kəs salamlar, mən Talib. Bu gün sizlərlə bir işdə Age of Civilization 2-də Şirvanşahlar moduyla, Şirvanşahlarla oynayacağıq. Deyirdim çəkəcəm, axır ki çəkməyə başladım. Yurtlarımız gördüyünüz gün bu vəziyyətdədir. Dostlar, 1940-cı il dünya xəritəsidir. Burada Səfəvilər var, artıq yavaşdan yaranmağa çalışırlar. Görək Səfəvilər yaranacaq mı, yoxsa biz qalib gələcəkmi? Əvvəlcə başımdan keçən nə qədər təlifsiz olaylar, hadisələr gəlir. Yəni, hər dəfə bir şey olur. Bu səbərdə stol qırıldı. Yıxıldım, yerə yapışdım. Ona görə yenə video gec gəldi. Videolarıma ilk yorum yazanlar və ilk izləyənlər bizim üçün çox qiymətlidir. Çünki ilk izləyicilər YouTube-un bizim videomuzu ilk bir saatdə nə qədər çox adam izləsə, o qədər çox adama göstərir və izləyənlər uzun müddət izləməlidir. Videoyu 40 dəqiqəcə, 40 dəqiqəsində hər kəs izləsə, videomuz 1-2 gündə 1000-2000 baxış gələcək. Bu mütləqdir. O qədər izləyənlərə təşəkkür edirəm. İndi adlarınızı çəkəcəm. Son yorum yazanlardan Devran, Təkin, Rıza, soyadımı bilmirəm, amma Rıza çoxdan da videolarımıza yorum yazır və 9 saat əvvəl kommenti gəlib. Turun Peysid var, ingiliscə yorum yazıb. Mən də ona Azərbaycanca cavab verəcəm. Çünki o öz dilində yazıb, mən də öz dilimdə deyirəm. Yazıb ki, qısacası, mən də Age of Civilization çəkirəm, mənə dəstək olun. İngiliscə izləmək istəyən gedib izləyə bilər. 10 abunəsi var. Mən gözləyirdim ki, çox abunəli kanal olub bizə dəstək olacaq, amma o öz məndən dəstək istədi. Girib izləyə bilərsiniz, problem yoxdur. Naib var, Naib 21 saat əvvəl komment yazıb. PUBG kralı, Naib sənə də çox sağ ol, təşəkkürlər, Rızaya təşəkkürlər. PUBG kralı, Lord oyunçudan Emin, Xoş Gün isimli kanal, Uğur var, Türkiyədən izləyir. Samir isimli biri var, bizi izləyənlərdən insanlıq ölməmiş var və Play Gaming var, kanalı var. Hamınıza təşəkkür edirəm. İndi isə başlayaq. Demək, pulumuz bu qədərdir. 25.000 ilk olaraq eləyəcəyimiz şey nə olsun? 10.000 nəfəri bura doğru irəlilədək. Eyni vaxtda 2 ölkə ilə döyüşəcəm. Əvvəlcə onların 235-ci yerdə 21.000 ekonomi, 55.000 ekonomi, 90.000 ekonomi onlarla döyüşə bilmərəm. Ən yaxşısı mən elə bunları işğal eləyim. Ondan sonra əslində döyüşə bilərəm. Bir saniyə. Burada amma çox diqqətli oynamalıyam. Şirvanşahlarımızı həyatda saxlamağa çalışacaq. Həyatda olduğu kimi. Vergi gəlir. Max deyək. Yönətimi artıraq. Yönətim bizə lazım olacaq. Ordu baxım lazım olacaq. Bu qədər bəsdir. İndi pulu düzəldə. Görək pulumuz müsbətə gələcəyimi gəlmir. Heç cür alınmır pulumuzun müsbətə gəlməyi. Ona görə də əsgər azaltmalıyam. Amma azaltmaq indi mənim işimə yaramayacaq. Çünki 7.000 nəfər orada var. Tez. Ayda, 4-cü tur olmuyor belə. 4-cü tur gələn kimi. 4-cü tur gələn kimi savaş elan edə bilmirik. 5-ci tur. Hər keçən tur mənə ziyandır. Hər keçən tur mənə biraz daha ziyan eləyir. Ona görə promo gedəsən ora sən. 1-ci bura geçsin 5.000-in. 4.000-də bura geçsin. Burada da əsgər basaq ki, saxlaya bilsin də cəbhəni. Burada da əsgər basaq, basan biri bizə lazım olacaq o. Ya Məhəmməd, ya Əli, Şirvanşahlar irəli. Yenə öz şuarımızı davam elətdirik. Nə oldu? Əsgər bas demişdim axı mən. Yenə. Bu səbəb dükanda deyiləm, öz masamda çəkirəm videonu, amma uzun müddətdir Age of oynamıram. Yəni 24 saat, 22 saatdir ki Age of oynamıram deyə. Əlim öyrəşmir. Zarafat edirəm. Bilmirəm, niyətsə ciddi tutub mənə. Bayaqlarda stoldan yıxıldım. Zəng basıldı. Nətər tullandımsa stol qırıldı və yıxıldım yerə. Yenə zəng basıldı. Sözümün üstünə düşdü. İndi çox, sizə çox belə maraqlı bir sualım var. Bura qədər izləmişsənsə bu suala cavab verəsən. Bu nə deməkdir? Gələn videoda adını çəkəcəm. Gilan əyalətini, yəni bizdən 30 yer güclü olan və 20.000 ekonomisi daha güclü olan 20.000-dən də çox bir dövlətlə savaşsaq başımıza nə gələr? Yəni, çox maraqlı sualdır bu. Çünki o ekonomi nə deməkdir? Bir turda, bir neçə turda bizim bu basdığımız adamdan daha çox əsgər basa bilər deməkdir. Və biz borca giririk. Hər keçən saniyə daha da bankrota doğru irəliyirik. Sən də razı ol, əgər bu turda gözləsək, razı olmayacaq sonra. Razı oldu.
25.500 əskərlə Cilana qarşı savaş elan edirəm. Ya bu qərar mənim sonum olacaq, yəni videoya davam edə bilməyəcəm, ya da ki, uğurlu bir qərar olacaq və qələbəmizlə nəticələnəcək. Neyniyədik? Məntiqli bir hərəkət eləmək üçün 10.000 nəfəri bu bölgəyə yolluyuruq. Geridə qalan 15.000 nəfəri isə hara qədər yedə bilər? Bura qədər irəliyir. Burada 2.000 əskərləri var. Yəni 2.000 əskəri var. Görün gələn turda nə qədər əskər basacaq. Gördüyünüz kimi bir turda 3600 əskər bastı. Və mən əgər buradakı ekranda gördüyünüz əskərlərimi ölsəm, oyun bitdi mənim üçün. Çünki mənfiyə girib pulumuz. Hər tur adam basırlar. 3000 adamları sıfırlandı. Super, əl oldu bu. Bu savaş fikirləşin ki, sürətli bir savaş olmalıdır. Çünki hər keçən gün bizə ziyandı. Çünki pulları var adamların. Və əgər pullarını düzgün və vaxtında xərcləyə bilsələr, biz bir az gözləmə eləsək, anında məhv olacaq. Yəni, bunu almamalıyıq. Və 10 turda niyyətsə qeyd elədim, çaşıb, hansısa düyməyə basdım deyə oldu. Keçən video çox qısaydı, bilirəm ki, tutmala ilə çəkmişdim. Bu videon daha rahat oldu. Və budur. Şirvan vilayəti Azərbaycanın qədim vilayəti gücünü göstərir, gücünə güc qatır. İndiki Lənkəran, Ərdəbil, Səlyan bölgəsini hakimiyyəti altına alır. Bir qismləri qaldı, onlara dərslərini verəcəm. Sadəcə bir neçə ay gözləməli olacaq və borca girmişik. Hələ də pulumuz mənfidədir. Bu əslində pis oldu. 15.000 əskərə baxa biləcək kapasitəmiz varmı görək? Yəni, o qədər mali dəstəyimiz varsa çox yaxşı olacaq. Çünki fikirləşirəm ki, əskərimi çox azaltmaq ikinci bir savaşda daha da zəifləməkmə və məsələn, Təbəkistana qarşı və ya Təbəkistandan sonra da döyüşəcəyimiz olan Herata qarşı, yox, Xorasana qarşı savaşa bilməyəməyimizə nəticə olacaq. Məqsədim Xəzər ətrafı bölgələri ələ keçirməkdir. Görək, Səfəvilərin vəziyyəti necədir? 26.000 ekonomisi var, 13.000-də. Bunun Səfəvi dövləti də bir andan yaranmağa çalışır. Bunu hilə saymayın. Qısaca Səfəvilərə bircə damcı yardım eləməyə çalışıram ki, Səfəvilər yaranmağa çalışsın, tarix yerini tapsın. Artıq 1495-ci ildir. Yavaşdan Səfəvilər də böyüyürlər burada. Və biz borca girməyə davam eləyirik hər turda. Çox pis oldu. 3000, 5000 nəfəri daha dağıdaq. Elə bir ki, ehtiyat əskər kimi fikirləşin. Yenə borca giririk. Ölkəmiz o qədər zəifdir. Bundan sonra deyəsən döyüş eləyə bilməyəcəyik. Döyüşlərə bir müddət, hətta uzun bir müddət ara verməli oluram. 5000 nəfəri 2000-in saxlayaq. Mən düşünürdüm, əslində səhv düşünmüşəm. Gürcüstan qədər ən az güclü olmalıyam ki, mən ən az Suriya qədər güclü, indiki həftdəki Suriya belə 15.000 əskəri güclə saxlayır oyunda. Mən Şirvanşahlarla 1440-cı ildə o qədər əskəri saxlayam məzdim. Qaraqoyunlu burada güclüdür, ətrafımızda güclü dövlətlər var. Bu güclü dövlətlərlə aramızı yaxşı eləməliyik və Qaraqoyunlu Noqay ordasının arasında bir müharibə var. Buhara əmirliyi də Noqay ilə müharibədədir. Görünür, Noqay hələ ki, qələbə ilə gedir, üstünlük Noqaydadır. Amma işin içində Qaraqoyunlunun da girməyi məncə Noqayı yox eləyəcək. Qaraqoyunlu Noqaya hücum eləmək üçün məndən icazə almalıdır. Buna görə də əlaqələrimiz yaxşılaşacaq. Bu işimizə gəldi. Buradan əsgərlərini inşallah bu iki dövlətdən icazə alınca bir dənə məndən icazə alıb bura keçə bilər. Əgər aramız yaxşılaşsa, burada bir bizə dayaq olacaq. Dünyanın üçüncü ən güclü dövlətidir. Osmanlı var, ikinci ən güclü dövləti və Great Horda ilə müharibədədir. Burada birinci ən güclü dövlət olan Timur İmperatorluğu var. Bunlarla əlaqələrimizi yaxşı saxlamalıyıq. Və burada arada qalmış və güclənən Ağqoyunlu deyək. Çünki baxın, torpaqların genişlədir. Fədlla arasında bir müharibə var. Fədallar arasında bir müharibə var və onunla döyüşəcək. İnşallah Qaraqoyunlu düşündüyümüz kimi əskəri əlişimlə, bizimlə dost olar, əlaqələrimizi yaxşılaşdıraq görək. Nə olacaq? Axı yaxşı olsun, burada bizə problem çıxara biləcək bir dövlət yoxdur və
oyunun tarixində belə bir partlayış eləmədi Səfəvilər. Əsl həyatda indi nə olmalıydı? Qaraqoyunlu Timuru yıxaraq bu bölgənin hakim olmalıydı. Ardından Ağqoyunlu Qaraqoyunlu yıxaraq onun da öz bölgəsində hakim olmalıydı. Ondan sonra bir anda Səfəvilər zəifləmiş Ağqoyunlu yəni hakimiyyətini bir anda ələ keçirməliydi və bir neçə yüz ildən sonra da burada əfşarlar yaranmalıydı. Amma oyunda gördüyümüz kimi ətrafında iki dünya super gücü olan Səfəvilər sıxışıb qalıb və Qaraqoyunlunun Timuru udacaq bir gücü yoxdur. Aralarında iki qat fərq var demək olar. İki qat olmasa da bizim qədər fərq var aralarında. Qaraqoyunlu əslində yox, Qaraqoyunlu ilə Ağqoyunlunun arasında iki qat fərq var. Yəni tarix olduğu kimi işləməsə də biraz da olsa güclənib Səfəvilər. Nə qədər güclənib? 26 min idi, 39 min olub. Biz isə çox-çox güclənmişik, həddindən artıq güclənmişik. Neçə min nəfər yaşayır torpaqlarımızda? 253 min nəfər. Görək, düşündüyüm olmur. Onda düşündüyüm olmursa, düşündüyümü olduraram deyək. Və deyək ki, sən Noqayla savaşdasan, ey Qaraqoyunlunun padişahı Cahanşah. Cahanşah xitab eləyərək deyirik ki, əsgəri ərişim deyirik. Yəni, gəl torpaqlarımdan keçə bilərsən deyə icazə verirəm. Sadəcə 7 turluq, 9 turluq bir icazə verək əslində. Çox verməyək. Yaxşı, 10 turluq bir icazə verirəm ki, orduvu torpaqlarıma sala bilərsən, aramız yaxşılaşsın deyə. Normalda o desəydi bunu mənə, məndən pul istəyəcəkdi, amma pul verəcəkdi mənə. Amma pul zədə olmadan buna icazə verdim, görə nə edəcək. Niyə getmirsən burada? Adiyam deyə, Noqay bitti mi? Noqay yox oldu. Boş yerə şey elədi. İcazə verdi. Heç olmaz əlaqələrimizi yaxşılaşdıraq. Osmanlı burada dünya birincisi olmaq uğrunda deyəsən mübarizə girir. Yox, girmir, heç kimlə savaşdı. Savaşda olduğu ölkə Great Horde-dadır. O da təkcə Osmanlı ilə savaşdadır. Burada dünya birincisi, yəni Timur var. Avropada işlər necədir? Avropada kiçik-kiçik şəhər dövlətləri kimi olan, amma çox güclü dövlətlər var. Burada Şirvanşahlar, Timur İmperatorluğu və Qaraqoyunluğun arasında qalmış kiçik bir Səfəvi dövlətimiz var. Yəni, çox pis yerdə qalıb əslində. Orada onun həyatda qalmağı çətindir. Bir az daha sürətləndirək, borca batırıq, adın yadımdan çıxdı, bağışla, öz adımı indi komentə yazarsan. Yazmışdın ki, mənə batacaqsınız, bir dənə sən yazmışdın. Batıram, hə, adımı denən adın yadımda qalsın. Videolarıma komment yazanın izləyicilərindən birisən. Komment yazanların adını oxuyacam gələn videomda. Bir də altı yazın. Age of Civilization 2 Azərbaycanın 6-cı bölümümü, yoxsa Age of Civilization 2 Şirvanşahların 2-ci bölümümü gəlsin. Bundan sonra Səfəvilərlə eyni burada başlayıb güclənməyə çalışacaq. Ağqoyunlu, Qaraqoyunlu, Təbəşistan və gələcəkdə Osmanlı İmperatorluğu da çəkəcəm. Yəni bunların sözünü verim, eləyəcəm. Sizdən gedən sadəcə bəyənməkdir, az bəyənmə gəlir. 21-22 bəyənmə gəlir, 100 baxışa, 300 baxışa. Görək, burada niyə sülh danışıqları qutarmır? Noyan özünü bitirdi. Maqay ordası güclənib. Burada milləti devrə-devrə gedir, amma yenə də 27 yerdədir. Bizdən sadəcə 80 min çoxdur. Çünki bu torpaqlar görüntücə böyüdü. Yəni, saniyə, mənim torpaqlarımın sayını burada göstərirmi? Arada göstərirdi. Torpaqların sayı bir yerdə göstərir. Ona baxardım, amma pulun mənfi dədir deyə tez-tez tur getməyə çalışıram. Hələ 56-cı turdayıq. Pulun bir dənə müsbətə girmədi, hər an üsyan çıxa bilər. Yəni, 1000 nəfərli üsyan belə bizim ölkəmizi dibə çöktürə bilər. Sülhümüz bitdi Cilan əyaləti ilə. Cilan əyaləti ilə sülhümüz bitdi. Əsgərlərimizi Cilanla cəbhəyə yollayaq. Artıq orada 1000 dənə adamları var bu şərəfli insanların. Fürsətdən istifadə 10.000 pul edib əsgər basıb Cilana hücum edə bilərəm, amma birdən ağır basar və əsgər banka borcada da girib başqa ölkələrdən Cilan əyaləti. Cilanın burada bölgəsi var. Təbəşistanın. Cilan kimlə savaşdandı? Kimlə alıb buranı?
Cilan bizim içi qatımız qədər zəifdir. Bu o demək deyil bizdən əskər cəhətdən güclü olacaq. Bizim torpaqlarımız başqa Cilanın torpaqları və ya başqa ölkənin torpaqları olduğu üçün biz pis vəziyyətdəyik. Ölkəmizin əhalisi bizə inanmır, bizi düşmən olaraq görür. Bu da nəyə gətirib çıxarır? Yəni gəlmirlər bizlə savaşlara. Ona görə də assimilasiya işlərinə başlayaq. Burada uçurduq. Qısa bir an assimilasiya elədim, az eləmişəm gördüyünüz kimi. Bunu bir neçə turluq eləsəm yaxşıdır? 22 tur bəs eləyər. Türkiyə ilə, Qaraqoyunlu ilə, Türkiyə deyirəm, Qaraqoyunlu ilə aramız yaxşılaşıb, Türkiyə ilə aramız yaxşılaşıb və Timur İmperatoru ilə aramız yaxşılaşıb. İngiliscə olanda Timurit yazılırdı, deyə elə dedim. Artıq Şirvanşahlar adı xəritədə yazılmağa başladı. Borcumuz qutardı. Bu nə deməkdir? 300 əsgəri burada olan 3000 nəfər əsgəri var. İnşallah borca girməli. Girmədi. 1000 dənə də pulumuz qaldı cibimizə. 5000 nəfər bu yollar. Limanlara girib baxaq xəritədən. Hani limanlar? Burada limanlar olmalıdır. Arazi töyü, büyümə, mutluluq, imperatorluq. Diplomasi, ittifaqlar, təhkimatlar, limanlar. Bu bölgədə liman var. O limanı tutmalıyam mən. Çünki oradan bizə savaşacaqlar. Amma o limana getmək üçün harada əsgər basmalıyam. Bizim burada da limanımız var. Burada bir 500-dən əsgər basıb bu limanı ələ keçirmək uğrunda mübarizəyə yollayacağım ki, o limandan gəlib bizim paytaxtımıza, Bakımıza irəliləməsinlər. Bunun üçün nəyini əvvəlcə eləməli olduğumuz şey, əlbəttə ki, Cilan əyalətinə savaş elan eləyəcəyik və ardından bu 500 nəfərimizi, bu 200 nəfərin üstünə yollayacaq. Burada 5000 əsgərimiz var, bu 5000 nəfərimizi də 341 nəfərin üstünə yollayırıq, görək. 3000 itki verdi orada. Burada da ağır itkilər verdi. Gəl sülh bağlayaq, mən sənin oradakı torpaqları istəmirəm, mənə lazım deyil, mən sadəcə bu hissəni alım, bəsim də orada növbə gələcək, mən xoşlamıram. Əslində deyək, yəni, mən niyə belə eləyirəm ki, iki tərəf alandan sonra iki tərəfdən Təbəşistanı sıxışdırıb uda bilərik. Razı gəlmə sülhə, taşıb Mişqaya bastım, yəni sülhə razı gəlmə, əsla razı gəlməyək sülhə. Buradan əsgər basaq və ordumuzunla bura çıxartma eləyək. Təbəşistanı sıxışdırarıq. Bizə əslində taktiksel böyük bir dəstək olacaq bu. Bu 200 nəfərin üstünə çıxmaq. Bu limana doğru, Ərdəbilə doğru irəliyirlər. Onda siz də bura doğru irəliyin. Başlayaq. Taktiksel önəm böyükdür buranın bizim üçün. Hələ o 2000 nəfər gələnə qədər mən 800 nəfərlə Cilanın buradakı bütün torpaqlarını fəth elədim həqiqətən də. O 2000 nəfər o qədər gec gəldi ki, hər şey olub bitib. 500 nəfər həyatını itirib şəhid olub ordumuzdan və indi gəlib çıxırlar. Ala bilmirəm bütün torpaqlarımızı. Yaxşı. Bu qədər alım, problem deyil. Razı gəl. Cilan çox belə sırtıqlı eləyir və yaxdan Cilan əyalətiylə neçə döyüşdür biz döyüşürük onlarla. Üsyan çıxıb, hər yox üsyan çıxmıyor. 48 tur olsun, geçsin, bitsin. Burada 2000 əsgərimiz sıxışdı qaldı, o pis oldu, heç nə olmaz orada əsgər yığırıq olsa. Təbəşistan, sənin gücün nədir, vəziyyətin nədir Təbəşistan? İlk bölümdən həmişə belə aksiyonlu olur. Təbəşistanın vəziyyəti 56000, biz 163000. Təbəşistan alacaq buradan, ondan əvvəl yenə Timurla əlaqələrimizi yaxşılaşdıraq, çünki Timur əfəndi, yəni Timurdu başda. Sultan Hüseyin Mirzə Baqir, Cahan Şah, burada da Məhməd, burada Ağqoyunlunun yüksəlişi var, yəni bizlə eyni səviyyədə yüksəlir, hətta bizdən güclüdür, eyni başlayıb bizdən daha güclü oldu. Ağqoyunlu Osmanlı ilə savaşır və görünür qalib gəlir. Biz Ağqoyunlu ilə də əlaqələrimizi yaxşılaşdıraq, olan işdir, yəni bizim üçün bu bölgədə əsas güclü dövlətləri yanımıza alıb kiçik dövlətləri məqlub eləməkdir. İyi oyunları vardır, Slytherio falan bilənlər bilir, yəni çox adam bilir onu. Orada taktika necə idi? Balacaları yiyi, güclən sonra böyləri məğlub elə.
Biz deyilən böylərlə dost olub, bazıları məğlub eləyib, sonra böylərin səviyyəsinə gəlib, başqa böylərlə birləşib, həmin böyləri məhv eləməkdir. Biraz gəlib söz oldu, amma bundan istifadə eləsəz, hər cür şeydə yəni qalib gələrsiz məncə, oyunların hamısında bu taktika işə yarayır. Strateji oyunlarından danışıram və Ark oyununu artıq uzmağa başlayacaq, yolu uzmur. Mən burada işimə gəlir Ark oyununun qalib gəlməyi. Ne oldu? Hə, əlimi müşkəyə vurmuş. Ark oyununa mən burada biraz pul yollayacağım. Əslində yox, heç müdaxilə eləmirəm. İki türk dövləti, iki, biri Azərbaycan türkü, Oğuz türkü, biri də Anadolu türkləri arasında müharibə gedir. Görək kim qazanacaq. Ağ oyunu yani çok qəşəng dirəşir ama udmağı çətindir. Dünya ikincisinə qarşı. Yəni mənim Osmanlı ilə və ya mənim ağ qara qoyunlu ilə savaşmağım Osmanlının ağ qoyunlu ilə savaşmağıdır və ağ qara Osmanlı zəiflədi, yerini qara qoyunluya tapşırdı. Ağ qoyunlu güclənib. Mən neçənci yerdəyəm? 51-ci yerdəyəm. Əslində yavaşdan əsgər basmağa başlaya bilər. Kim mənə savaş edir? Nogay ordası. Nogay ordası məhv olmamış mıydı? Buhara əmirliyi onu məhv etməmiş miydi? Ufis oldu. Nogay ordasına barış təklif eləyək, amma qəbul eləməyəcək, döyüş indi başlayıb. Biz nə qəşəng kiçik dövlətləri məğlub eləyərək güclənmə taktikası işlədirdik. Zibilə düşdük. 4000 əsgər var. Qəbul eləmir. Hökman, mən gərək sənin torpağımı almalıyam ki, yəni qəbul eləyəsəm. Deyirəm, sülh eləyək, əminamanlıqla bu bölgədə yaşayaq da, niyə belə pis eləyirsən vəziyyətimizi? Aramız niyə dəysin ki? Bundan artıq əsgər basamıyorum. 2900 nəfər də orada sıxışıb. Onları dağıtmaq da istəmirəm. Sonra pulumuz qalmayacaq cibimizdə. Mən yəni döyüşmək istəmirdim. Mənim yəni Nogay'la zadından şəxsi qərəzliyim falan yoxdur. Yəni özləri Nogay əfəndi özü yəni savaşmaq istəyir görəm. Savaşmaq istəyirsiz savaşarıq. Bizim heç kimdən qorxumuz yoxdur. Savaşarıq belə qalib də gələrik. Yəni mənim üçün problemi yoxdur. Ola bilər məndən iki qat daha güclü bir dövlətsən. Güclü zat deyilsən məndən. Sən torpağın çoxdur, sən zəifsən. Və burada Osman ağlı oyunlu ne çox güclərim deyəsən Osmanlı orada söz nəsil mənasında məğlub eləyir. 4000 adamları var. A. Bir saniyə. Keçiş izni. Taktiksel böhran. Məğlubiyyət. Tez 2000 nəfər cəbhədən kənara yolla, geri çək, geri çək. Geri çəkə bilmirəm əsgərləri. Bədbaxtlıq challenge 1 başlayır burada. 2200 nə adam var. Tez ol, ordunu geri çək, geri çəkə bilmirəm. Ordumu geri çəkə bilmirəm. Bu nə bədbəxtlik oldu? Onda siz tez olun, irəliyin. İrəllə, niyə irəlləmirsən? Mən sənə əmr verirəm ki, irəllə. Neydiyən, Novayın torpaqları aradı. Buranları necə edəmirsiniz ki, siz? Mən başa düşmədim bu məntiqi. Niyə? Yaxşı, geri qayıt. Qayıda bilmir. Liman. Daha çox. Liman. Mən işte pulumuz yoktu. Pul gelsin tez. Pul para. Oh my god. Bu ne daha? Liman tikdirib oradakı əsgərləri geri çağırmalıyam. 6000 adam var orada. Da artıq ehtiyac yoxdur geri çağırmağa. Başda əsgər var, tez ol. Məğlub olduq. Durduq yerdə mənasız bir hərəkətlə Nogay bizə hücum elədi. Yəni bunda məntiq görürsənsə, yəni mənə izah elədi niyə? Səbəbi nə idi? Ola bilər yəni Nogaya qarşı qara qoyunluya kömək eləməyə çalışdım. O da xeyrim olmadı. Boş yerə ziblə düşdü. Boş yerə ziblə düşdü. Hara gedə bilsən, oradan getə bilməzsən. Gedə bildiyin yerə qədər sən irəllə. Burada 2000 nəfərimiz qalsın. Əsgəri gücümüzün uzaqda olmağı insanımızın... Oyda. Məntiqsiz dövlət Nogayla savaşdayıq gördüyünüz kimi məntiq yağır yəni Nogaydan
Mentik Yağan Respublika Nogay. Götür sənin olsun, verdim. Kızılı yarı sənə hədiyə eləyirəm, razı gəlmir. Xahiş edirəm, şərəfsizlik eləmədən torpaqlarımı mənə buraxaraq dəf ol get, yəni rədd ol get burdan. Şəhərini dəf eləmədi. Naib Lənkaranlıydı deyəsən bizim videomuz izləyənlər. Salam yerli. Bura qədər izləmsənsə salamımı ala bilərsən. Heç olmasa, heç olmazsa bu qədər torpağımı al, əl çək. Görünür, Noqay bəy bizim nəslimizi qurutmayana qədər razı gəlməyəcək sülhə. Eləyəcək bir şeyim qalmadı. 53 nəfər adamla mən burada nə edə bilərəm? Çox məntiqli sualdır. 2000 dənə Mongol əskərim delişib qalıb orada. Borca da girdi, bankrot çalınır. Başqa kim bizə savaş elan elədi? Eləyin, eləyin. Kim varsa belə iç rahatlığı ilə. Noqayın düşməyi zadı yoxdur məndən başqa. Super. Əla. Mənim daraq dünya 11-cisi oldu. Dünya 1-cisi, dünya 2-cisi. Ağ qoyunda da məndən eyni qədər yaşayır. 1-ci ağ qoyunda, amma Osmanlı İmperatorluğunu çox gerilətdi. Gerilətməyə çalışsa belə Osmanlı gəlib 1-ciliyi taxtına oturacaq 1-2 turdan sonra. Qara qoyununun vəziyyəti necədir? Gəl birlik olaq. Birlik olaq, yəni birlikliydən xeyir yağır. Razı gəlmədi, birlik olmağa razı gəlmədi. Neyniyim mən indi bunlarla? Bu torpaqları bir hissəsi mənə versə, mən sonra özüm azan gəlir dostlar. Mən sonra özüm düzəldə bilərəm vəziyyəti. Razı gəlmir. Bəs belə olsun, yüksəyirəm. Heç bir razı gəlmir. Yox oldu. Güclü başlayıb zəif bitdiyimiz bu seri ilə bizimlərin qarşımızdaydım. Davamı gələcək güclənib geri alacaq torpağımıza əgər istəsəz. Gələn videolarda görək, namaz vaxtı da azan gəldi. Gələn videolarda görsənələk. Sağ olun, salamat qalın. Abunə olaraq like atmağı və komment yazmağı unutmayın.